Vaxtınız xeyir, əziz tamaşaçılar. İki Sahil İnternet Televiziyasının efirində siyasi baxış verilişinin növbəti buraxılışı ilə qarşınızdayıq. Hər zaman olduğu kimi günün aktual mövzusu ilə əlaqədar studiyamıza qonaq dəvət etmişik. Studiyamızın bugünkü qonağı ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsinin nümayəndəsi Seymur Məmmədovdur. Seymur müəllim, xoş gəlmisiniz, xoş gördük sizi studiyamızda. Çox sağ olun, təşəkkür edirəm. Seymur müəllim, ölkəmizdə, dövlətimizdə uşaqlara diqqət və qayğı hər zaman prioritet məsələlərdən olubdur. Elə bu baxımdan uşaqların zərərli informasiyadan qorunması istiqamətində ölkə başçısı cənab İlham Əliyev sərəncam imzalayıbdır. İstərdik sərəncam haqqında bizə ətraflı məlumat verəsiniz. Təşəkkür edirəm sizə. Öncə belə bir aktual məsələni işıqlandırmışsınız və nəzərə alsaq ki, yanvar ayından qanun qüvvəyə minir və bununla bağlı artıq müxtəlif televiziya məkanı, internet informasiya ehtiyatlarında qanunun tətbiqi ilə bağlı artıq məsələlər öz həllini tapıb. Gəlin, öncə nəzər yetirək, bu qanunun qəbul edilməsi hansı zərrətdən meydana gəldi. Yəni, nə səbəb oldu ki, bu qanunun qəbul edilməsini biz zəruri hesab etdik. Əvvəla bildirim ki, sizə uşaqların zərər informasiyadan qorunması uşaq hüquqlarının tərkib hissəsidir deyərdim və uşaq hüquqları haqqında qanunun 15-ci maddəsində uşaqların məlumat azadlığı ilə bağlı məsələ qeyd olunub və həmin məlumatda qeyd olunub ki, uşaqların sağlamlığına və inkişafına, onların mənəviyyatına təhlükə yaratmayan informasiyalarla bağlı uşaqların məlumat almaq hüququ vardır. Və bundan çıxış eləyərək, o cümlədən də deməli beynəlxalq təcrübə araşdırılaraq deməli uşaqların zərərli informasiyadan qorunması haqqında qanun layihəsinin hazırlanması deməli irəli sürüldü. Komitet tərəfindən həmin qanun layihəsi hazırlandı. 2019-cu ildə prezident tərəfindən qanun qəbul olundu. Artıq 2020-ci ilin yanvar ayından qanun qüvvəyə minib. Baxmayaraq ki, qanun qüvvəyə minsə də onun icrası ilə bağlı, yəni implementasiyası ilə bağlı hələ də işlər aparılır. Çünki qanunun qəbul olunmasında bir neçə dövlət təşkilatı çıxış eləyir ki, yəni bunlara misal olaraq Ailə Qadın Komitəsini göstərə bilərik, Nəqliyyat və Rabitə Nazirliyini göstərə bilərik, Milli Teleradio Şurasını göstərə bilərik, Mədəniyyət Nazirliyi var ki, yəni hər bir qurum öz səlahiyyəti çərçivəsində bu qanunun həyata keçirməsinə nəzarət eləyəcək. Rabitə Nazirliyinin internet məkanında deməli, dərc olunan bütün informasiya məhsullarını icrasına nəzarət edəcək ki, həmin informasiya məhsulları uşaqların yaş kateqoriyasına uyğun işarələnirmi, onların uyğunluğu aparılırmı. Mədəniyyət Nazirliyi nəzarət edəcək biletlərdir, afişalardır. Yəni, hansı ki, onlarda qanun tələbi ilə həmin biletlər, afişalar, onlar uşaqların yaş kateqoriyası uyğun işarələnməlidir. Bunları nəzarət eləyəcək. Televiziya məkanına təbii ki, Milli Teleradio və Televiziya və Radio Şurası nəzarət eləyir. Komitə də öz növbəsində mətbu nəşrlərə və digər informasiya ehtiyatlarına nəzarəti həyata keçirir. Qanunun qəbul olunmasının bir çox prioritetləri var. Məsələn, əvvəllər biz şahidi olurduq digər televiziya vasitələrində və yaxud YouTube-da hər hansı bir veriliş yayımlanırsa, biz orada görürük ki, məsələn, orada uşağın yaşına uyğun 17 yaş, 16 yaş qeyd olunur hər hansı bir proqram göstəriləndə. Artıq bu qanun qəbul olunduqdan sonra bu qanunun tətbiqi ilə televiziya məkanında bütün televiziya verilişləri, internet məkanında isə bütün internet yayımçıları bunu həyata keçirəcəklər. Deməli, informasiya məhsulları qanuna uyğun olaraq universal, mənfi 6, müsbət 6, müsbət 12, müsbət 16 və müsbət 18 yaş çərçivəsində olacaq. Universal, mənfi 6, müsbət 6 və müsbət 12 yaş
kateqoriyasına aid informasiya məhsullarının ölkə ərazisində yayımında, yəni teleradio məkanında yayımında heç bir məhdudiyyət qoyulmur. Yəni ki, hər hansı bir proqram olsun, hər hansı bir veriliş olsun, o çərçivədə həmin göstərdiyim meyarlarda yayımlanırsa, bununla bağlı heç bir məhdudiyyət nəzərdə tutulmur. Ancaq 16 plus yaş kateqoriyasına aid informasiya məhsulu deməli, ölkə ərazisində səhər saat 7-dən axşam saat 21:00-dək yayımlanacaq. 16 plus və 18 yaş 18 plus yaş informasiya məhsulları deməli, səhər saat 6-dan gecə saat 23:00-dək yəni yayılmasına məhdudiyyət qoyulur. Yəni, burada aiddir müxtəlif kino filmlər, yəni uşaqların yaş kateqoriyasına aid olmayan digər proqramlar. Qanunda digər məsələlər, ümumiyyətlə qanuna nəzər salsa orada görərik ki, informasiya məhsulları iki tipə bölünür. Dövrəsi qadağan olunan informasiya məhsulları və məhdudlaşdırılan informasiya məhsulları. Qadağan olunan informasiya məhsullarına aiddir zorakılıq və qəddarlığı təbliğ eləyən, cəmiyyət əleyhinə hüquq-zidd əməlləri, cinayətləri təbliğ edən informasiyalar, uşaqların həyatına potensial təhlükə yaradan əməlləri təbliğ edən informasiyalar, ondan sonra erotik məzmunlu, pornoqrafik xarakterli informasiyalar, ailə institutunun nüfuzundan salan informasiyalar, bunlar dövrəsi qadağan edilən informasiyalara aiddir. Dövrəsinə məhdudiyyət qoyulan informasiyalara isə zorakılıq və qəddarlığı nümayiş olunması, erotik məzmunlu, qorxu məzmunlu informasiya, qeyri-leksik məzmunlu informasiyalardır ki, yəni belə deyək də, mənfi xarakterli sözlər falan işlədiyi informasiya bunlarla bağlı artıq dövrəsinə məhdudiyyət qoyulan informasiyalara aiddir və hər bir informasiya məhsulu yayımlanmazdan öncə həmin informasiya məhsulunun yayıcısı deməli, həmin uşağın yaş kateqoriyasına uyğun işarələnməsini və yaş kateqoriyasının aparılmasını təmin etməlidir. Aydındır. Seymur müəllim, ümumiyyətlə, uşağın yetişdirilməsində, düzgün yetişdirilməsində dövlətlə yanaşı ailə mühüm rol oynayır. Bugün Azərbaycanda ailə modelini necə xarakterizə edərdiniz? Mən deyərdim ki, bizim çox yaxşı ailə modelimiz var. Baxmayaraq ki, məsələn, bəzən mənəvi dəyərləri, mentaliteti çox zaman gənclər qınayır. Ancaq bizim çox yaxşı ailə modelimiz var. Yəni, ailənin, uşaqların ataya bağlılığı daim ananın, uşağın bir-birinin yanında hiss etməsi. Bu baxımdan bizim ailə modelimiz çox yaxşıdır. Çünki bəzən bizim mütəxəssislər xarici səfərlərdə ezam olunan zaman müxtəlif ailə məsələlərinə bağlı konferanslar təşkil olur və həqiqətən biz şahidi oluruq ki, Avropa ailə modeli bəzən deyirlər ki, çökmək üzrədir. Çünki artıq uşaqlar yetkin yaşına çatdıqdan sonra, ailə qurmaq yaşı çatdıqdan sonra onlar müstəqil qərarlar qəbul edirlər, çox zaman ailələrdən uzaq dururlar və bəzən heç ailəsinin harada olması ilə bağlı məlumatsız olurlar. Bu baxımdan bizim ailə modelimiz ona görə yaxşıdır ki, yəni daim olaraq biz müəyyən yaşa çatdıqda belə öz valideynlərimizin qayğısını görürük, öz valideynlərimizə qayğı göstəririk. Yəni, bu baxımdan mən hesab edirəm ki, bizim ailə modelimiz çox yaxşıdır. Elə ailədən danışmışkən daha bir məsələyə toxunmaq istərdim. Erkən nikah məsələlərinə toxunmaq istərdim. Ümumiyyətlə, bu istiqamətdə komitə hansı maarifləndirmə işləri həyata keçirir? Erkən nikah məsələsi də yəni son zamanlar çox aktual məsələlərdən biridir və nəzərinizə çatdırırıq ki, 2011-ci ildə ailə məcəlləsinə dəyişiklik olundu və qadın və kişilər üçün deməli nikah yaşı bərabərləşdirildi, 18 yaş müəyyən olundu və 18 yaş müəyyən olduqdan sonra bunun statistikaya da çox müsbət təsiri oldu. Belə ki,
erkən nigahdan doğulan uşaqların sayında azalma oldu. Erkən nigah cəmiyyət çərçivəsində ailə quran qızların sayında kifayət qədər azalma oldu. Komitə yarandığı dövrdən bəri erkən nigah məsələsi təkcə Azərbaycanda yox, bütün dünyanı əhatə edən bir problemdir. Və komitə yarandıqdan bəri demək olar ki, erkən nigahın xüsusilə daha çoxluq təşkil etdiyi ərazilərdə maarifləndirmə və məlumatlandırmanı həyata keçirir. Təbii ki, bununla bağlı bizim qanunvericiliyimizdə də müəyyən normalar var, cinayət məsuliyyətini nəzərdə tutan hallar var və bu problemin yaranmasında əsas məsələ valideynlərin deməli, məsuliyyət məsələsidir. Çünki bilavasitə evlilik məsələlərində adət-ənənəyə uyğun olaraq valideynlər iştirak edir və hər bir valideyn dərk eləməlidir və bunun məsuliyyətini anlamalıdır ki, yetkinlik yaşına çatmamış şəxsin erkən yaşda ailə qurması onun deməli, ailə kimi yaşamasını biraz şübhə altına alır. Çünki 18 yaşına çatmış şəxs artıq yetkin bir insandır və belə deyək, öz müəyyən ehtiyaclarını həyata keçirə bilər. Təbii ki, əmək qabiliyyətli olmaq şərti ilə, ancaq aşağı yaş həddlərində ailə quran cütlüklərin özlərini dolandırması məsələsi biraz çətin olur və çox zamanda təcrübə göstərir ki, həmin bu tip qurulan ailələr bilavasitə valideynlərindən asılı olurlar. Yəni, valideyndən asılı olan ailələr sözsüz ki, belə ailələrdə zorakılıq hallarda olur, müəyyən təsirlərə məruz qalırlar. Məsələn, bu tip qurulan ailələr daha çox tez nənə-baba olmaq arzusu ilə ailə qururlar və yaxud öz mental dəyərlərinə əsaslanaraq, yəni ki, əvvəlcədən biz uşaq vaxtından 16 yaşda, 15 yaşda ailə qurmuşuq deyib, o ənənələrə əsas gətirərək ailə qururlar. Bu kökündən yanlış bir addımdır və hər bir insan başa düşməlidir ki, erkən yaşda qurulan ailə sonradan deməli, uşaq ölümləri, ana ölümlərinə gətirib çıxarır və bunun bir çox mənfi fəsadları olur. Bu, həmçinin qadınların reproduktiv sağlamlığına, yəni vaxtsız hamiləlikdir. Bunun da müxtəlif tibbi deməli, tərəfləri var ki, bundan reproduktiv sağlamlıqdan doğulan uşaqlarda hər hansı bir qüsurlar meydana gəlir və bu təbii ki, bunlar hamısı birbaşa ailə büdcəsinə problem yaradan məsələlərdir. Seymur müəllim, günümüzdə daha aktual məsələlərdən biri də sosial şəbəkələrin ailələrə, uşaqlara güclü təsiridir. Bax, istərdik bu barədə sizin fikirlərinizi öyrənək. Təbii ki, bu gündə, yəni informasiya cəmiyyətində hər bir uşağı, insanı telefonsuz, planşetsiz təsəvvür etmək mümkün deyil. Və bunun yaxşı tərəfləri olduğu kimi pis tərəfləri də var, mənfi tərəfləri də var. Və bayaq qeyd elədiyim kimi, həmin qanunun qəbul olunmasında əsas məsələ məhz uşaqların mənfi təsirlərdən, informasiya ehtiyatlarında zərərli təsirlərdən qorumaqdır. Təbii ki, burada başlıca vəzifə düşür valideynlərin üzərinə. Çünki ümumiyyətlə, valideynlərdə yəni, belə bir yanaşma var ki, və təcrübə də onu göstərir ki, çox vaxt qadınlar bilavasitə uşaqlara himayəçisi olurlar evdə və qadınlar ev işlərində uşaqları onlara maneçilik yaratmasın deyə bir növ telefonu və yaxud hər hansı bir planşeti onlara verməklə özlərini belə deyək, biraz azad hiss eləsinlər, öz işlərinə məşğul olsunlar deyə təqdim edirlər uşaqlara və bu deməli, təqdim olunan zaman uşaqların nəzarətsiz qalması təbii ki, mənfi təsirlərə gətirib çıxarır və yəqin siz özünüz də işitmişsiniz ki, MDB məkanında bu göy balina kimi
qorxulu təsirlər, digər Momo kimi oyunlar var ki, deməli, psixoloji olaraq uşaqlara çox təsir göstərir və uşaqları təsir altında saxlayır. Ona görə də burada əsas məsuliyyət düşür valideynlərin üzərinə və hər bir kəs deməli, uşağının sağlam yaşaması üçün, onun normal inkişafı üçün deməli, evdə uşaqların həyatına nəzarət etməlidir ki, internet informasiya ehtiyatlarından istifadə olunan zaman deməli, uşaqlar digər deməli, onlara aid olmayan məlumatları əldə etməsinlər. Bundan irəli gələrək, məsələn, bizim İnzibati Xətalar Məcəlləsinə yeni 388-1-ci maddə əlavə olunub və burada daha çox məsuliyyət tədbiri kimi məsələlər qoyulub informasiya yayımçılarının üzərinə və deməli, həmin İnzibati Xətalar Məcəlləsinə uyğun olaraq informasiya yayımçıları deməli, qanundan irəli gələrək informasiya məhsullarının həyata keçirilməsində deməli, o müəyyən olmuş normaların həyata keçirilməməsinə görə onlara inzibati məsuliyyət tətbiqi nəzərdə tutulub. Eyni zamanda digər bir məsələ ondan ibarətdir ki, biz valideyn olaraq deməli, uşaqların internetdə daha çox vaxt keçirməsini istəyiriksə, bunun üçün biz özümüz də müəyyən meyarları müəyyən eləməliyik və daha çox internetdə uşaqları deməli, yaradıcılığına və onların inkişafına rəvac verən internet oyunlarından və yaxud hər hansı bir proqramlardan istifadə etməliyik və təbii ki, bunun da başlıca səbəbi yəni, gətirib nəzarətə çıxarır. Təşəkkür edirik, Seymur müəllim, gəldiyiniz üçün, studiyamızın qonağı olduğunuz üçün sizə minnətdarlığımızı bildiririk. Təşəkkür edirəm, çox sağ olun, belə aktual məsələni işıqlandırdınız. Təbii ki, bizim komitənin də bu məsələlərdə rolu marifləndirmə və məlumatlandırmanın aparılmasıdır və uşaqlar bizim gələcəyimizdir. Ona görə də bizim məqsədimiz onların normal və deməli, təhlükəsiz yaşayışını təmin etməkdir. Təşəkkürlər. Belə əziz tamaşaçılar, İki Sahil İnternet Televiziyasının efirində siyasi baxış verilişini izlədiniz. Xatırladaq ki, studiyamızın bugünkü qonağı Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin nümayəndəsi Seymur Məmmədov idi. Sağ olun, gələn görüşlərə dək.